Qırmızı xətt üzrə hərəkət edən qatar İçəri şəhər stansiyasında ikən texniki nasazlıq yaranıb. İlkin ehtimala uyğun olaraq sürətin avtomatik tənzimlənməsi sistemi ilə bağlı olduğundan metropolitenin normativ tələblərinə uyğun olaraq qatar sərnişinsiz Nərmanov elektrik deposuna yola salınıb. Təbii ki, dərhal onun əvəzinə xəttə qatar verilib. Bunun nəticəsində intervaldan əlavə olaraq 8 dəqiqəlik yumanma yaranıb.